Sumqayıt şəhərində COVID-19-a qarşı həyata keçirilən profilaktik dezinfeksiya tədbirləri ilə yanaşı, əhali arasında maarifləndirmə işinin gücləndirilməsi və sosial məsuliyyət tədbirləri də həyata keçirilir. Sumqayıt şəhəri icra hakimiyyəti yanında yaradılmış mobil işçi qrubu və 4-cü polis bölməsinin əməkdaşları reydlər keçirib. Tədbir zamanı polislər sahibkarların və alıcıların diqqətinə çatdırıblar ki, sanitar karantin qaydalarına ciddi əməl etməklə fəaliyyət göstərsinlər. Bildirək ki, pandemiyaya qarşı mübarizə yalnız sağlamlığının mühafizə sahəsində uğurlu iş təcrübəsi ilə seçilən Azərbaycan eyni zamanda indiki dövrdə də sosial dövlət olaraq çox istiqamətli dəstək proqramları reallaşdırır. Prezident İlham Əliyevin rəhbərliyi və uzaqgörən siyasəti nəticəsində ötən dövrdə bütün istiqamətlərdə yaradılmış güclü iqtisadi potensial, xüsusilə müasir səhiyyə sistemi, peşəkar tibbi personal, eyni zamanda dövlət başçısının qəbul etdiyi operativ qərarlar biz birlikdə güclüyük devizi ətrafında qısa müddətdə pandemik ya qarşı yaranan güclü milli həmrəylik hərəkəti respublikaya bu qlobal böhranı uğurla addlayıb keçməyə imkan verir. Təsadüfi deyil ki, bu gün istər pandemiyaya qarşı mübarizə, bə əhalinin sağlamlığının mühafizəsi, istərsə də pandemiyanın iqtisadiyyata və sosial rifaha mənfi təsirlərinin azaldılması sahəsində Azərbaycanın uğurlu iş təcrübəsi Ümumdünya Səhiyyə Təşkilatı və digər mötəbər beynəlxalq qurumlar tərəfindən yüksək dəyərləndirilir və bir nümunə kimi qəbul olunur. Ölkəmizin pandemiyayla mübarizədə təşəbbüsləri, təsirli tədbirləri başqa dövlətlər tərəfindən də tətbiq edilir. Qeyd edək ki, pandemiyadır dövründə reydlər davam etdiriləcək.